Qələbə paradı Putin üçün növbəti biabırçılıq olacaq. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu müsahibəsində Rusiyalı tarixçi Andrey Zubov deyib. Stat. Sözsüz ki, qələbə paradı Putin üçün növbəti biabırçılıq olacaq. Nasist Almanya üzərində qələbə paradı Putin və onu Lukaşenko tipində əhatə edən tiranların toplantısına çevrilib. Yəqin ki, Qazaxıstandan və Ermənistandan kimsə gələcək. Ermənistanda tiraniya yoxdur, amma əvəzində Rusiyanı müttəfiq kimi Azərbaycan və Türkiyə qarşısında itirmək qorxusu var. Statın sonu. Onun sözlərinə görə, Putinin sayəsində Rusiya artıq tam təcrid edilib. O, buna görə Putinin yaxın tərəfdarlarının belə onu lənətlədiyini bildirib. Həmçinin Zubov Rusiyanın zəfər nağıllarının rejim gedənə qədər davam edəcəyini də qeyd edib.